Dövlət Sərhəd Xidmətə əməkdaşları tərəfindən iyunun 14-də 154 kq 500 qram narkotik və psixotrop vasitələrə bənzər maddələrin İran'dan Azərbaycana keçirilməsinin qarşısı alınıb. Dövlət Sərhəd Xidmətindən verilən məlumata görə, həmin gün saat 05:55 radələrində Cəlləbat rayonu Məlikqasımlı kəndi yaxınlığındakı sərhəd zəstavasının xidmət ərazisində sərhəd nariyadı tərəfindən bir nəfər naməlum şəxsin İran'dan Azərbaycan istiqamətində dövlət sərhədini pozması müşahidə olub. Set həddi zəstavası silahlı komandası üzrə qaldırılıb, xidmət ərazisi qapadılıb. Sərhəd naryadı tərəfindən dayan əmrinin verilməsinə və havaya xəbərdarlıq atəş açılmasına baxmayaraq, sərhəd pozucusu əmrə tabe olmayaraq silahlı müqavimət göstərərkən sərhəd naryadı tərəfindən silah tətbiq olunub və cinayətkar zərərsizləşdirilib. Hadisə baş vermiş əraziyə baxış zamanı 2 ədəd çantanın içərisində Təxmini çəkisi 42 kq 600 qram, narkotik və psixotrop vasitəyə bənzər maddələr və Külli miqdarda xarici valyuta 11500 Amerika Birləşmiş Ştatları dolları aşkarlanıb. Faktla bağlı İran İslam Respublikası tərəfi dərhal məlumatlandırılıb. Müqabil tərəfin sərhəd nümayəndəsinin və Azərbaycan Respublikasının prokurorluq orqanlarının əməkdaşlarının iştiraki ilə hadisə yerinə baxış keçirilərkən İran vətəndaşı Behnam İlhamı olması müəyyən edilib. Sərhəd pozucusunun üzərindən sərhəd nariyadına qarşı tətbiq etdiyi PM markalı tapança götürülüb. Eyni tarixdə saat 03:00 radələrində Cəbrayıl rayonunun Mahmudlu kəndi yaxınlığında yerləşən sərhəd zəstavasının ərazisində içərisinə bir nəfər olan Ford markalı 99 ZL 240 dövlət nömrəli avtomobilin əraziyə yaxınlaşması, avtomobildəki şəxsin düşərək özünü şübhəli aparması sərhəd naryadının diqqətini cəlb edib. Şübhəli şəxs sərhəd naryadının dayan əmrinə tabe olmayaraq ərazidən uzaqlaşmağa cəhd göstərib. Onun avtomobili təqib olunaraq Cəbrayıl rayonunun çocuq Mərcanlı kənd ərazisində saxlanılıb. Ağstafa rayon sakini 1993-cü il təvəllüdlü Musayev Samir Nəcəf oğlu olması müəyyənləşdirilib. Onun idarə etdiyi avtomobilə baxış keçirilirkən 5 ədəd idman çantasının içərisində təxmini çəkisi 111 kq 900 qram narkotik və psixotrop vasitəyə bənzər maddələr aşkar olunaraq götürülüb. Narkotik maddələrin sifarişçilərini müəyyənləşdirilməsi məqsədi ilə Baş Prokurorluğun və Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birgə keçirilmiş əməliyyat-axtarış tədbirləri nəticəsində Göygöl rayonu ərazisində həmin rayon sakini 1996-cı il təvəllüdlü Abdullayev Anar Elman oğlu axtarlanaraq istintaqa cəlb edilib. Hər iki fakt üzrə zəruri əməliyyat-istintaq hərəkətləri davam etdirilir.